Hərdən dalıram mən ötən günlərə. Bu günü keçmişə dəyişirəm mən. Gedirəm keçmişə çünki sən varsan. Keçmişdə sənlə görüşürəm mən. Yenə də gözəlsən xəyallarımda. Niyə dəyişməyir bu illər səni? Məni qocaldıbdır ayrılıq qışı. Amma soldurmayı fəsillər sən. Yenə də gözlərinə baxanda sənin. Ürəyim titrəyir, sözümə baxmır. Mən ofsunlayan, gözəl gözlərim, qəlbimdən silinmir, yadımdan çıxmır. Niyə bir-birimizə yad oldu axı? Axı doğma edik bir-birimizə. Uzaqlar ayrıdır, yaxın kəmimizə. Sahib çıxmadıq biz o sevgimizə. Bəlkə də sən qorxdun məni sevməkdən. Sevmək sənin üçün böyük qorxuymuş. Mənə həyat verən həqiqi sevgi bəlkə də sənin üçün bir yuxuymuş. Özün də sevgimizə apardın, getdin. Cavabsız suallar qaldı mənim üçün. Yenə qaranlıqda bu dörd divarda sənin xəyalların qaldı mənim üçün. Həsrətin yağışı yağır könlümə. İstadır gözümün yaşı ilə mənim, əzabla könlümü incidir yenə sənin ürəyinin qışı ilə mənim. Niyə daş-daşdı axı ürəyin sənə? O daşı yükünü daşıyıram mən. Bir gün döyünər daş-daşan qəlbin deyə xəyalı ilə yaşayıram mən. Ölmək sevgimiz yaşadıram mən. Qəlbimdə illərdir, qurudum onu. Bəlkə də özümü aldadıram mən. Bilsəm də kədərdir bu eşqin sonu. Yenə də gözləyəcəm sevgilim səni. Yenə də sevəcəm səni sənsiz mən. Yenə axtaracaq gözlərim səni. Gedəcəm bu dünyada bir gün sənsiz. Gedəcəm bu dünyada bir gün sənsiz.